Salam hörmətli YouTube izləyicilərim. Bugün sizə Kürdəxanı qəsəbəsində magistral yola yaxın məsafədə yerləşən 3,5 sotda 4 otaqlı həyət evini təqdim edəcəm. Evdə hazırda yaşayış var. Həyətində əlavə sanitar qovşağı var, hamam aksesuarları var. Evin arxa tərəfində əlavə torpaq sahəsi var. Yerdən 4 daş kürsüdə tikilib. Evin ön hissəsi balkon şəklində dizayn edilib. Hər tərəfi yaşayış yeridir. Şəxsi özünə tikilən evdir və hazırda evdə yaşayış var. Tikinti zamanı çox keyfiyyətli materiallarla tikilən evdir. Satış nəzərdə tutulmamışdı. Ehtiyac olduğuna görə ev satılır. Bu evimizin mətbəxidir. Evin dörd tərəfi də cütdaşla tikilib. İstilik sistemi isə kombidir. Evin iki dənə mətbəxi var. Evin içərisində yenə əlavə sanitar qovşaq var. Bu isə növbəti yataq otağıdır. 4 otaq, 170 kvadrat evin ümumi sahəsidir. Burada yenə böyük bir yataq otağımız yerləşir. Evin qiyməti isə 78 min manatdır. Real alıcı olarsa qiymətində indirim olunacaq. İndi isə düşək, evin birinci mərtəbəsində sizə təqdim edəcəm. Burada yenə bir yataq otağı var. Uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Pəncərəsinin raşotkasına qədər qoyulub. Dörd otaqlı evdir. 2,5 sotda, 3,5 sotda. Burada bir podval otağı var. Hər tərəfi yaşayış yerdir. Evlə bağlı əlavə suallarınız olarsa videonun alt bölümündə əlaqə nömrəmi qeyd etmişəm. Buyurun, zəng edin. Məlumat alın. Bu da evimizin arxa tərəfində olan əlavə torpaq sahəsidir. Burada yenə bir, belə deyim, yemək otağı yerləşir. Manqal xanası var. Çox təcili satılır. Həyətində gördüyünüz kimi dekorativ ağacları da var. Və arxa tərəfə çıxmaq üçün adenli qapısı var. Qiymətini bir daha qeyd edirəm. 78 min manatdır. Real alıcıya qiymətində indirim olunacaq. Sənədi bələdiyyə sənəddir. Kupça yoxdur. Bu qədər. Videomuz bitdi. Sonra da gizlədiyiniz üçün təşəkkür edirəm.